Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Ermənilər İranın paytaxtı Tehranda etiraz aksiyasına çıxıblar. Onlar Xankəndidə separatçı rejimə dəstək verib və Əlaçın yolunun açılması tələbi ilə müxtəlif şüarlar səsləndiriblər. Maraqlıdır ki, ermənilərin aksiyası Tehranda yerləşən Azərbaycan səfirliyinə qarşı həyata keçirilən silahlı hücumla eyni günə təsadüf edib. Xatırladaq ki, bugün səhər saatlarında Azərbaycanın Tehrandakı səfirliyinə silahlı hücum edilib. Hücum dəf edilərkən diplomatik missiyanın mühafizəsinə cavabdeh olan Azərbaycan Təhlükəsizlik Qüvvələrinin əməkdaşı Orxan Əsgərov qəhrəmancasına həlak olub, daha iki nəfər yaralanıb. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.